Hörmətli mənim əziz dostlarım, hörmətli məcburi köçkünlərim, hər köçkünlərimiz, Azərbaycan Dillər Universiteti 1 nömrəli yataqxanasına məskunlaşmış məcburi köçkünlər. Bildirmək istəyirəm ki, hal-hazırda Binəqədi rayonunda yerləşən Dillər Universitetinin 1 nömrəli yataqxanasına baş verən hoqqabazlı, korrupsiya mənbəyi yaradılar. Özləri özlərindən ötür-ötür evdə kommunalda qeydiyyata alınmayan məcburi köçkünlər siyasına bağlı qaçqın və məcburi köçkünlər dövlət komitəsində indi hal-hazırda bu binanın yanında qəbul etdilər məni bu məsələ ilə bağlı dəfələrlə müraciət eləməyimə baxmayaraq, heç bir müraciətimə baxılmayıbdır burada hal-hazırda da. Burada elə bir ciddi bir vəziyyət yaranıbdır ki, heç kim hamısı özlərini itiriblər. Çünki korrupsiya mənbəyi olan korrupsiya mənbəyi yaradan insanlar hamısı çəkilib geri. Mən də bunlara bir daha bildirirəm ki, burdan da yenə də bildirirəm. Mən Azərbaycan Respublikasının vətəndaşı, ulu öndərin bizə göstərdiyi yolu davam edən cənab prezidentimiz, ali baş komandanımız, cənab İlham Əliyevi sıravi əskəriyə və bir də məcburi köçkünə, bununla bağlı hər hansı bir tərxibatdır ya dövlətin büdcəsini alladıb talan edəndir məcburi köçkünün haqqına girən insanların da cəzasını tələb edəcək. Çünki bu mənim bir vətəndaşlıq mövqeyimdir, bir vətəndaş kimi də mənim borcumdur. Çünki mən həm də məcburi köçkünəm və cənab prezidentin göstərdiyi yolu da davam etməkdə canımdan da keçəcəm. Bilin, cənab prezident göstəriş veribdir. Bir daha da bildirirəm sizə. Məcburi köçkünlərin haqqına girən, məcburi köçkünlərin problem yaradan məmurlar hamısı işdən azad olunmalıdır. Çünki cənab prezident biz vətəndaşları həmişə xeyirxah, həmişə gözəl işlərlə nümunə olubdur. Bunu da siz özünüzdən orada söhbət çıxartmayın. Yenə də deyirəm, cənab sədir Rövşən Rzayev də xahiş edirəm. Bununla bağlı məni qəbul etsin. Çox ciddi məsələdir. Burada yenə də öz zibillərin, öz yaratdıqları problemləri bunlar örtbasdır eləməsilə. Siz bilməyiniz istəyirəm. Xahiş edirəm, kommunal və qeydiyyat şöbəsinin sədridir, nə bilim, müdürüdür, müdürü, avtandir, o qədər həyəcanlıyam ki burada, o qədər burada problemləri göstərdim ki, bunlar özlərini itirək. Avtandir İsrafilov istefa verməlidir və sədrin muavini Qaray Fəradov da istefa verməlidir. Çünki bunların başında bunlar durublar. Yenə də öz komandalardan işləyirlər. Yenə də öz problemləri yaradırlar, uzadırlar. İndiyənə kimi heç biri burada adamı qəbul eləmirdi. İndi şöbə müdürlər gəlib oturublar indi. Gəl, deyirəm ki, sizə məlumat vermişəm, mənə deyir, mənə məlumat verməmişəm. İl yarımdır sizə məlumat verirəm. İl yarımdır məcburi köçkünlərin haqqına girənlər haqqında sizə məlumat verirəm. Niyə mənim məlumatımı qəbul eləmirsiniz? Xahiş edirəm, mənə qəbul eləsin, Rövşən müəllim. Sizdən artıq dərəcədə xahiş edirəm, bir Qarabağlı kimi. Məni heç kim pis qələmə verməsin, heç kim məni pis tanımasın. Mən pis insan deyiləm, dövlətimə sədaqətliyəm, cənab prezidentin göstərdiyi yola sədaqətliyəm. Nə də artistliyim yoxdur, nə də mən artist deyiləm. Vəzifə də heç istəməmişəm, mənə vəzifələr görmüşəm, instar da qutarmışam, akademiklərdən dərs almışam. Bilmək istəyirsinizsə, 17 il. Bir adamı bir araşdırın, görün kimdir, nəçidir bu, nəyə görə müraciət edir, nəyə görə bu siqnal verir bizə? Ötür-ötürdür, atır Azərqazın üstünə, bu atır obrusunun üstünə, o atır obrusunun üstünə, ortada da dövlətin pulu talanıb gedir. Adında qoyulur ki, yazı pozudur. Nə yazı pozudur? Dövlətin adına pul yazır, siz. Xahiş edirəm, mənə köməkliyə edəsiniz. Bir daha, Azərbaycan Respublikasının vətəndaşlarını salamlayıram. Məcburi köçkünlərə də bildirmək istəyirəm ki, heç bir şeydə Dillər Universitetində yaşayan, yataqxanada yaşayan məcburi köçkünlərə bildirmək istəyirəm. Heç bir şeydə narahat olmayın. Qəzalı binadır. Qəzalı binanı da köçürməni bir dəfə də, yenə də deyirəm, qaldırıram bu məsələni. Köçürməni qaçqın və məcburi köçkünlər dövlət komitəsində o vurulmuş məcburi köçkün problem yaratmış, onların haqqına girmiş, onların maliyyəsini yemiş insanların vəsait hesabına da köçürülməlidir. Xahiş edirəm, siz də mənə köməklik edəsiniz. Bir daha dövlətimizdən dəstək istəyirəm, xahiş edirəm. Bula mənə çox sıxırlar, mənə də özəcə başqa-başqa siqnallar verirlər. Mənim qohumlarım da Moskvadan zəng eləyir biri, o biri oradan zəng eləyir, biri buradan zəng eləyir. Bu dəli olubdur, nə bilim, hamınız istirahat edir, eviniz, eşiyiniz var. Mənim otunun yerinizdə də dövlətimizin hesabına gedirsiniz. Yaşayırsınız, amirs, indi durmuşsunuz, başqa-başqa istiqamətlərə göstərəcək. Mənə xahiş eləmək, kimdə orada başqa-başqa söhbətlər deməsin, mənə zəng gelib kimlərəsə. Mənlə də işiniz olmasın, mən öz işimdəyəm. İşimi də davam elətdirirəm. Bu yolda mənə ancaq ölüm ailə bir də. Çox istiqamətlərə gələcəm. Bax, deyirəm mən, qaçqın və məcburi köçkünlər dövlət komitəsində əyləşən məmurların hamısına deyirəm. Hamınızı açıb tökəcəm.
səbirli olun. Əmlakınızı, maşınınızı, evinizi hamısını atıb tökəcəm ortalığa. Hamısında faktları var. Narahat olmuyor.